Burada bizdən 1.52 kq glukoza nümunəsindəki mol sayını hesablamağımız tələb olunur. Videonu dayandırın və bunu sərbəst tapmağa çalışın. Elementlərin dövrü cədvəli lazım olacaq. Əgər mol sayını anlamağa çalışırıqsa, unutmayın ki, molu bir şeyin miqdarı kimi düşünə bilərik. Əgər bir düzün desəydim, bunun 12 olduğunu başa düşərdiniz. Amma əgər bir mol desəm, nəyinsə Avogadro ədədini nəzərdə tuturam. Sualda bizə 1.52 kq glukoza molekulu Nümunə olaraq verilib. Biz onun mol kütləsini və ya başqa cür desək, glükozanın molar kütləsini tapmaq istəsək, nümunəmizin kütləsini molar kütləyə bölüb bununla da mol sayımızı taparik. Bəs glükozanın molar kütləsi nə qədərdir? Bunu müəyyən etmək üçün hər bir elementin molar kütləsini müəyyənləşdirməliyik. Buna görə də elementlərin dövrü cədvəli faydalıdır. Əvəzçi elementlərin dövrü cədvəlindən karbona baxsaq, molar kütləsinin 12.01 qram bölünsün mol nisbətli olduğunu görərik. Digər videolarda da dediyimiz kimi 12.01-ə karbon atomunun nisbi atom kütləsini və ya orta atom kütləsi kimi baxa bilərsiniz. Bu avoqadro ədədinin mühüm rol oynadığı yerdir. Əgər avoqadro ədədi sayda karbon atomumuz varsa, onun ümumi kütləsi 12.01 qram olacaq. Karbonun molyar kütləsi 12.01 qram bölünsün mol nisbətindədir. Və indi hidrogen haqqında da eyni şəkildə düşünə bilərik. Hidrogenin molar kütləsi 1.008 qram bölünsün mola bərabərdir. Son olaraq burada oksigenimiz də var. Elementlərin dövrü cədvəlində gördüyümüz kimi, oksigenin molar kütləsi 16.00 qram bölünsün moldur. Beləliklə, elementlərin dövrü cədvəlindən lazım olan bütün məlumatları əldə etdik. Karbonun molar kütləsinin 6 mislini Hidrogenin molar kütləsinin 12 misli ilə toplayırıq. Daha sonra oksigenin molar kütləsini 6-ya vurub onun üzərinə gəldikdə glukozanın molar kütləsini taparıq. Yəni 6 * 12,1 qram/mol + 12 * 1,8 qram/mol və + hər glukoza molekulunda olan 6 oksigen, yəni 6 * 16 qram/mol. 6 * 12,1 + 12 vurulsun 1.8 + 6 vurulsun 16. Əgər burada əsas rəqəmlər haqqında düşünsək, hidrogenin molyar kütləsi ən yaxın minliklərə, karbon və oksigenin molyar kütləsi ilə yüzlüklərə yuvarlaqlaşdırılıb. Buna görə də bunların hamısını toplasaq, cavab 180 olacaq. Ən yaxın yüzlüyə yuvarlaqlaşdırmalı olduğum üçün 180 tam 116 olacaq. Beləliklə, molyar kütlə 180 tam 1.16 qram bölünsün mola bərabərdir. Bununla da glukozanın 1 molunun C6H12O6 neçə qram olduğunu deyə bilərik və bunu 1.52 kq-da neçə mol glukoza C6H12O6 olduğunu tapmaq üçün istifadə edə bilərik. Əvvəlcə 1.52 kq glukozanı C6H12O6 qrama çevirə bilərik, çünki burada molar kütləmiz qram şəklində verilib. Buna görə də məxrəcdə kiloqram, sürətdə isə qram yazacağıq. Bəs 1 kiloqramda neçə qram var? 1 kiloqramda 1000 qram var. Beləliklə bu ikisini vurduğunuz zaman bu sizə 1520, yəni glikozanın qramla kütləsini verəcək. Və əgər kütlə qramla verilibsə, bunu molar kütləyə bölə bilərsiniz və ya mol bölünsün qraman vura bilərsiniz. Beləliklə glikozanın 1 molu 180.16 qram edir. C6H12O6 Daha sonra 1.52-ni 1000-ə vuranda 1520 qram glukoza edir və sonra bu ədədi 180 tam 116-ya bölməliyik. Əgər əsas rəqəmləri nəzərə alsaq, burada 3 rəqəmimiz var. Burada isə 5. Buna görə də son nəticəni 3 rəqəmə yuvarlaqlaşdıracağıq. Sonda 8.44 mol glukoza alınacaq. Kiloqramlar ixtisar olunur, sonra qram-qramlı ixtisar olunur və geridə 8.44 mol glukoza qalır. Bununla da bitirdik. C6H12O6. Bununla da bitirdik.